Bilirsiniz, çox əfsuslar olsun ki, bu bizim doğrudan da narahat edəcək məsələlərdən biridir. Bununla bağlı tez-tez bizim qaynar xəttə də şikayətlər olur, haqlı şikayətlərdir. Məxsusi, ələxüsus Nizami rayonundan daha çox şikayətlər daxil olur. Bilirsiniz ki, açıq etiraf edək, biz kababı yiyən millətdir, kababı xoşlayırıq. Amma çox əfsuslar olsun ki, həmin o sahibkarlar yalnız özünün bəlkə də maddiyyətini düşünür. Amma insan üzrünü ömürlü şərtləndirən əsas əlamətlərdən biri də təmiz havadır. Hər kəsin təmiz hava almaq haqqı var. Manqalların fəaliyyətinin dayandırılması ilə bağlı artıq qərar verilmişdir. Filtr quraşdırmaq, təmizləyici quraşdırmaq işin bir tərəfidir. Amma ona qulluq etmək, vaxtı-vaxtında o filtri dəyişmək başqa bir, demək, heç də ondan az əhəmiyyət kəsb etməyən məsələdir. Ona görə fürsətdən istifadə edib hər bir restoran, yaşadılıq saraylarının sahiblərində buradan bir daha səslənirik ki, bunlar təbiətlə dost münasibət formalaşdırsınlar özlərində.